Hər vaxtınız xeyir olsun əziz dinləyicilər. Alman Saatlı YouTube kanalının 7-ci buraxılışı ilə qarşınızdayım. Sizinlə mən Elnarə Rəhmova. Bugünkü mövzumuz Almaniyada artıq 2 ildir yaşayan və Ausbildung eləyən gənc bir qızımızın Almaniyadakı həyat hekayəsi olacaq. Sizi tanıyaq Aytaç xanım. Mən Aytaç Nəzərli, 25 yaşım var. Hal-hazırda Almaniyada yaşayıram. Bu dəfə məzuniyyətimdə dedim Azərbaycana gəlim. 2 ilə yaxındır ki, Almaniyadayam. 2 il ərzində özümə söz vermişdim ki, biraz ora alışım, daha sonra Azərbaycana məzuniyyətə gəlim. Çünki çox insanlar gedirlər, heç 5-6 ay olmadan qaçırlar Azərbaycana. Ona görə mən bunu etmədim. Çünki Almaniya həqiqətən də necə deyim, çox çətin ölkədir. Yəni yenə də mənfilərini mən danışmışam burada. Amma həqiqətən də çətinlikləri çox olan bir ölkədir. Məcbur ora alışmaq lazımdır. İnsanlar elə etdikdə alışmırlar ölkəyə. Necə deyim, bir arada qalırlar. Azərbaycanmı yoxsa Almaniya mı arasında qalırlar. Mən onu etmədim. Mən demək olar ki, özümə dedim ki, mən 2 il ərzində ilk öncə bura alışmalıyam, daha sonra Azərbaycana gedəcəm. Sistem qastronomi üzrə Ausbildung edirsiniz. Belə deyək ki, izləyicilərimiz Ausbildung sahəsində bir çox peşələrdə tanış olublar. Hansı ki, kox olsun, ümumiyyətlə otel, restoran və yaxud da ki, klinika sahələrində olan Ausbildunglar olsun. Və sistem qastronomi nədir? Yəni nə işlər görürsüz orada? Əslində bu ideal olaraq mənim seçəcəyim bir peşə deyildi, amma Almaniyaya getməyin ən rahat yollarından biridir, həm də dil səviyyəsi baxımından. Belə deyim, çoxu yanlış anlayır. Sistem Fachfrau Gastronomini deyəndə düşünürlər ki, aşbazlıqdır, amma aralarında çox fərq var. Bizdə sadəcə öyrədilən sistemli iş mühitidir və ya kassadır, müştərilərlə danışıqdır, daha sonra ərzaqların düzgün, necə deyim, keyfiyyəti, bunları yəni öyrənirik biz orada. Yəni bizim əlaqəmiz yoxdur aşbazlıqla. Sadəcə sistemli işləməyi öyrənirik, belə deyim sizə. Bir sözlə deyək ki, sistem qastronomi restoran və yaxud da ki, otel sahəsində olan həmən məhsulların, qida məhsullarının yerləşdirilməsi, keyfiyyətinin ölçülməsi kimi proseslər içinə daxildir. Eynən. Əla. Belə deyək ki, Almaniyaya gedəndə hansı dil səviyyəsinə getmişdiniz? Dediniz ki, sistem qastronomi sahəsində əslində çox da dil səviyyəsi vacib deyil. Bəs sizin dil səviyyəniz necə idi? Əslində mən də elə düşünürdüm, çox da vacib olmadığını. İş mühitində o qədər də vacib olmur. İş mühitində A2 ilə yola verə bilərsiniz. Amma məktəb başlayanda gördüm ki, dərslər o deyil. Dərslər heç A2 deyil. Ona görə də hər səfərində bunu bildirirəm ki, insanlara ən azından alman diliniz B1, B2 öyrənib elə gəlin. Çünki dərslər çox çətindir. Həqiqətən də çox çətindir. Yəni hal-hazırda Almaniyada olanlar, Ausbildung edənlər, məni başa düşəcəklər ki, dərslər çox çətindir. Alman dilində keçirilir dərslər təbii ki də. Ona görə də yəni bizə oradan tərcümə eləyəsi deyirlər Azərbaycan dilinə ya türk dilinə olsun. Təbii ki də burada biz ən azı bir B1 səviyyəni, o da həmişə və hər podkast deyirik ki, səviyyə demək kitab bitirmək deyil. Yəni B1 səviyyə o deməkdir ki, sən B1 kimi danışa bilirsən. Gündəlik həyatda nələr baş verdi, həm akademik cəhətdən danışmaq, həm gündəlik cəhətdən danışmaq, bunları daha da inkişaf elətdirmək lazımdır. Amma insanları qınaya bilmirəm, çünki özüm də görürəm orada olanda. Şirkətlər çox insanları bu şəkildə aldadırlar. Yəni A2 ilə, A1 ilə sən Almaniyaya gedə bilərsən, bunu edə bilərsən kimi sözlər deyirlər. İnsanlar da düşünürlər ki, mənə dil ehtiyacı yoxdur da, mən gedəcəm ora Ausbildung eləyəcəm. Amma elə bir şey yoxdur. Çünki sizin şefiniz də sizdən dərslərinizin yaxşı olmasını tələb edir. Hətta yəni mənim şefim daha da başqa bir şey deyib bizə. Deyib ki, hər filialda bir Ausbildungçu var, Azubi deyək də. Və bizə şey qoyub ki, kim diplomla bitirsə, ona iPhone alacaq. Bu da həvəsləndirir də sizi motivasiya. Bizim motivasiya olaraq bunu deyib. İndi biz də istər-istəməz aramızda artıq bir rəqabət var ki, dərslərə daha çox şey eləyirik ki, iPhone-u əldə eləyək, baxmadan. O da bir hədiyyədir. Dəqiq Almandır şefiniz, çünki bizim xasiyyətə uyğundur daha çox. Ya, şefim Alman deyil, şefim səhv etmirəmsə Özbəkistandan gəlib, amma illərdir Almaniyada yaşayır, bəlkə 20 ildən çoxdur. Balaca olan zaman, yəni uşaq ikən gəlib valideynləri ilə, orada Ausbildung bitirib, səhv etmirəmsə universitet bitirib, abitur bitirib, ona görə çox savadlıdır. Ona görə də bizi anlayır. Həm də ki, çox səmimi və çox mehriban insandır. İstəyir ki, biz gənclər də motivasiyalı olaq,
Yəni istədiyimizə nail olaq. Çünki deyir ki, siz başqa ölkədən gəlmisinizsə, demək ki, bir şey etmək istəyirsiniz burada. Nəyəsə nail olmaq istəyirsiniz. Yəni boş-boşuna getməmişik. Almaniyada hansı şəhərdə yaşayırdınız? Kölnə yaxındır. Balaca bir qəsəbədir. Siz səhv etmirəmsə, Ausbildungunuzu ikinci dəfə dəyişmişdiniz və şəhərinizi dəyişib tək başınıza köçmüşdünüz. Bu proses haqqında danışa bilərsiniz? Həqiqətən mənim üçün ən çətin günlərdən biri idi. O ərəfələrdə hətta Azərbaycana qayıtmaq istədiyim anlar belə oldu. İndi tək olaraq hər şeyin üstəsindən gəlmək olmur. Həqiqətən çox çətindir. Yəni güc lazımdır hər şeyin üstəsindən gəlmək üçün. İlk getdiyimdə Ausbildung yerim yaxşı deyildi. Türklərlə işləyirdim və heç kimə məsləhət görmürəm. Hər səfərində zaten videolarımda da deyirəm ki, çalışın türklərlə işləməyin. Nə qədər də qardaş ölkə olsa, iş mühiti tamam fərqlidir. İş mühitində sizə necə türklərin kölə sözü var. Yəni sizi elə görürlər. Amma Almaniyada yəni almanlarla işlədiyiniz zaman görürsünüz ki, arada fərqi hiss eləyirsiniz özünüz ki, tamam fərqlidir. Ona görə türklərlə işləməyin. Mən bir dəfə problem yaşamışam. İş yerimi dəyişmək istəyirdim. Buna görə də İAK-ya falan müraciət etmişdim və təbii ki də İAK mənə sadəcə yolları göstərdi ki, sən bu yerlərə gedib özün etməlisən. Onlar sənin üçün zaten iş axtarmırlar. Daha sonra ev məsələsində də evlə bağlı problem yaşayırdım. Ən çətin problemlərdən biridir ki, Almaniyada ev tapmaq, kirayə evlər tapmaq çox. Bir də bəzi evləri ev sahibləri anmeldung etmirlər, qeydiyyat. O da sizin üçün problemdir. Çünki Ausbildung edirsinizsə, sizin qeydiyyatınız olmalıdır. Mənim də elə bir problem yaşayırdım. Qeydiyyatım yox idi və mən də qeydiyyatlı bir ev axtarırdım. Və sonda job center falan kimi yerlərə getdiyim olub. Çünki hara yazırdımsa cavab gəlmirdi və mənim çox az vaxtım var idi. Caritas bilirlər, orada yaşayanlar biləcəklər bunu. O kimi yerlərə müraciət etdim. Daha sonra mənə bir ev tapdılar, onlar tapdılar əslində. Sadəcə o evdə sırf Ukraynalılara verilirdi. Onlar müharibədən gəlirlər. Onlara bir xüsusi evlər tapırlar ki, yəni gələn kimi həmin yerə qeydiyyat olsunlar. Mən də Ukraynalıların arasında bir Azərbaycanlı idim. Mən də onlarla qalmışam. Əslində çox gözəl idi o həmin ev. Çox sevmişdim oranı. Amma daha sonra elə işimi dəyişdikdən sonra Leverkusen şəhərindən ümumiyyətlə çıxmaq məcburiyyətində qaldım. Amma 4 ay ərzində mən iş yerimə 4 saat yol gedib gəlirdim. 4 saat, yəni çox çətin. Əvvəlki iş yerinizə? Əvvəlki iş yerimdən çıxdım. Köln tərəfdə, Frechen tərəfdə iş tapdım. Ausbildung yerimi dəyişdim, Frechenə köçdüm. Amma hələ özüm Leverkusenda idim və ev tapa bilmirdim. Əvvəl qaldığınız şəhərdən yeni iş yerinizə qədər 4 saatlıq yol gəlib. Çətin. Çox 4 ay demək olar ki, mən o yolu qət elədim. Çox çətin idi. Daha sonra təzə zamanda, yəni dekabrın sonlarında mən ev tapdım. İş yerimə yaxın, beləliklə rahat oldu mənim üçün. Demək olar ki, çətinlik olubdu, həm də çox çətinlik olubdu. Elə videolarınızda izləyəndə də görürdük ki, çətinlikləri hər zaman paylaşırdınız. Çox sağ olun ki, Almaniya mənfi tərəfləri də var. Təbii ki də. Şükür edək bu günə ki, indi hər şey qaydasındadır, ümid edirəm. Həm şefinizdən olsun, həm qaldığınız evdə bir problem olmasın. Bəzən o qədər olub ki, müraciətçilərdə belə proses olub ki, bizim Almaniyada yaşayan tələbələrimizdə iş yerində yaxşı deyildi. Məsələn, şeflə münasibət, işə olan münasibət yaxşı deyil. Dəyişməyə çəkinirlər, çünki ev məsələsinə görə ya həmən şəhərdə axtarırlar Ausbildung, ya da ki, başqa şəhərə getmək üçün əvvəlcədən ev axtarırlar bəzən ki, sonradan dəyişsinlər ki, çöldə qalmasınlar. Ausbildung böhərdə özünüz də bilirsiniz ki, biz işimizi dəyişəndə, müraciət edəndə evi soruşacaq, qalacağımız yeri, maaş və s. bütün hamısını soruşacaq. Ona görə də bəzən risk eləyir hər kəs ki, mən çıxaram, iş tapa bilməyəcəm, ev tapa bilməyəcəm. Bunlar hamısı Almaniyada bir problemlərdir. Amma sizdə nə gözəl ki, çətin olsa da bu gün artıq hər şey öz qaydasındadır. Həm bir də mən ChatGPT-dən çox doğru istifadə etmişəm. Həqiqətən də, yəni gülməli səslənə bilər, amma mənim ən yaxın dostumdan biri olmuşdu orada. Hər kəs də elədir. Həqiqətən də mən, çünki Almaniyada yenisiniz, siz bilmirsiniz ki, hara getmək lazımdır, hara müraciət etmək lazımdır. Ev tapmaq prosesləri təbii ki də çətin məsələlərdir. Hər kəs ona görə də risk eləyə bilmir ki, olduğum iş yerini dəyişim, yeni iş yeri tapmaq, yeni ev tapmaq Almaniyada çətin olan işlərdən biridir.
Belə deyək ki, sistem qastronomi üzrə artıq 1-ci ilinizdə sistem qastronomi üzrə idi. Ausbildungunuz 2-ci tapdığınız işdə, düzdürmü? Bəli, bəli. Belə deyim də sizə, orada əgər tamamilə başqa bir sahəyə keçmək istəyirsinizsə, yenidən başlamalısınız. Mən də artıq 10 ay idi, 1-ci ilimi bitirməyimə çox az qalmışkən istəmədim başqa bir sahə olsun. Elə 2-ci ilimi davam etdim. Bəs belə deyək ki, bəs gələcəklə planlarınız necədir? Ausbildung bitəndən sonra? Gələcək planımda Almaniyada yaşamaqdır yenə də. Amma bu sahə yəqin ki olmaz. Çünki bu sahə həqiqətən də psixoloji problemi olmayan insanlar üçün çox yaxşıdır. Çünki çox stressli işdir. Həqiqətən də qrafik olaraq ağır bir işdir. Bayram günlərində belə işləyirsən. Yəni məsələn diş assistenti elədi bayram günlərində. İşləmirlər. Yəni xüsusi günlərdə işləmir. İşte 5-ci günləri olardı məsələn, bəzən yarım iş günü olur. Otellərin necə olsun ki, məsələn bu təqəqqəsi otellər bağlıdır, qış sezonu olduğu üçün artıq fevralın sonundan sonra martın əvvəli açılacaqlar. Çünki biz maillərdə falan müşahidə edirik ki, bağlıdır. Praksislər bayramda ıskada 20 gündən çox işləmədilər. Amma sizin sahə demək olar ki, 24 saat işləyir. Yəni bazar günləri də demək olar ki, hər gün. İstirahət günləriniz bəs necə, hansı? İstirahət günlərim dəyişir. Çox vaxt yəni bəzən həftə sonu olur, bəzən həftə içi də ola bilər. Yəni çox dəyişir. Növbəli şəkildə dəyişirsiniz. Demək ki, gələcəkdə Ausbildung bitəndən sonra sistem qastronomiyasında çalışmaq istəmirsiniz. Bəs bitirəndən sonra, yəni Ausbildung diplomunuzla başqa sahələrdə çalışma imkanınız necədir? Bunu tam dəqiq bilmirəm məlumat olaraq, amma sadəcə almanlardan soruşduğum qədəri ilə dedilər ki, istəsən universitet belə oxuya bilərsən o diplomla. Ağlımda var əslində, yəni öz sahəm, qrafik dizaynerdə öz sahəm, o sahə üzrə istəyərdim işləmək. Hətta əgər oxumaq belə olursa, yenidən oxumaq istəyirəm, amma qastronomiya yox. Düşünürəm qrafik dizayner və yaxud da digər sahələrdə işləmək üçün yüksək səviyyədə almanca lazımdır və alman dili sertifikatına da bəzən ehtiyac duyulur, ən azı B2 səviyyəsində. Məncə ala bilərsiniz dil səviyyənizi təkmilləşdirib. Belə deyək ki, Almaniyaya getdiyiniz ilk gün və 2 il sonrakı bugünkü gününüz arasında dil səviyyənizdə necə bir dəyişiklik? Çox dəyişiklik oldu. İlk getdiyimdə çox bərbad vəziyyətdə idi. Hətta yəni özümü açıqlaya bilmirdim, tam rahat danışa bilmirdim. Düzdür, burada nə qədər öyrənsəm belə, ora getdiyinizdə yəni hər yerdə yazılar almanca olur, insanlar almanca danışır və çox fərqli bir hiss yaranır sizdə. Bir də qulaq da aşina deyil deyə sizə çox çətin gəlir. Elə bilirdim ki, ümumiyyətlə heç kimi başa düşmürəm, orada başqa dildə danışırlar. Bəzən tələbələr banka falan gedəndə ya da ki, həkimə gedəndə əvvəlcədən oturub nələr görəcəklər, ya həkim deyəcək, oturub hazırlaşıb list falan çıxardıb belə gedirlər. Mən də elə idim, amma daha sonra Alman ailəsi tanıdım, çox yaxşı insanlar idi, qonşum idi hətta. Onlarla tanış oldum. Daha sonra Alman dostlarım oldu orada. Yəni sonra iş mühitim artıq indi almanlarla işləyirəm. Daha yavaş-yavaş dil təkmilləşir təbii ki də. Biz demək olar ki, hər podkast deyirik ki, dil öyrənmək çox vacibdir. Orada işdən çıxanda da sizə diliniz kömək olacaq. Nə hansı proses olur olsun, dil hər zaman üstündür ki, sən yeni bir ölkədəsənsə, o ölkənin dilini, yəni azdan çoxdan yarısını belə bilməlisən ki, özünü orada ifadə edə biləsən, çətinliklərin olmasın. Həqiqətən. Çox gözəl. Biz davam eləyək bir başqa suallarımızdan sizlə. Demək olar ki, bizim gənc qızlarımız Almaniyada diş assistenti üzrə olsun, otel sahəsi üzrə olsun fəaliyyət göstərir. Çoxlarını da artıq mən tanıyıram orada. Qastronomi sahəsi üzrə tanıdıqlarımdan sizsiz. Elə siz Almaniyadan gəlmişdiniz Bakıya. Dedim ki, niyə də öz təcrübələrinizi bölüşməyəsiniz bizim podkast kanalımızda. Belə deyək ki, Almaniyaya getdiyiniz ilk gün, yəni artıq ilk belə deyək ki, sevmədiyiniz bir sahə idi düzdür, amma ilk gününüz necə idi? Sizi kim qarşılamışdı? Bəzən deyirlər ki, biz hava limanından kim qarşılayacaq? Sizdə qarşılama olmuşdu? Məndə olmuşdu və mən şefimlə əlaqə saxlamışdım ki, çünki tanımadığım bir ölkədə, yəni mən orada nə edəcəm? Şefimlə əlaqə saxlamışdım ki, bəs mən necə gələcəm də? Yəni okey, hava limanına qədər gələ bilərəm, amma oradan sonra mən heç bir yeri tanımıram. Bir də Almaniyada ən möhtəşəm bacarıq bu ola bilər ki, oranın nəqliyyat sistemini başa düşürsənsə. Çünki həqiqətən çox çətindir. Ora ilk getdiyimdə mənim şefimlə əlaqə saxladım, o gəldi, məni götürdü. Ona görə yəni belə bir problem yaşamadım mən.
Əslində çox mükəmməl bir şeydir ki, yəni sizi qarşılayan kimsə olubdur. Bəzən tələbələri qarşılayan heç kəs olmur. Onlar qalırlar hava limanında. Çox çətin. Necə gedəcəklər, hansı qatar? Həqiqətən çox qarışıq bir sistemi var orada, qatar sistemləri olsun. Nəqliyyat çox qarışıqdır. Almaniyada Ausbildung maaşlarından da biraz danışaq ki, hər kəsin yaralı nöqtəsini deyə bilərik. Mən həmişə ağlayıram. İzləyicilərim bilir, hətta neçə dəfə olub ki, canlı falan açırdım. Deyirdim ki, baxın marketdə necə bahadır, mən bunu necə alım? Deyirlər ki, sən niyə ağlayırsan? Amma vəziyyət budur. Çünki hər kəs elə danışır ki, sanki Ausbildung maaşla bunlar hər şey edə bilərlər. Elə deyil. Yəni sizin qalacaq evlər çox bahadır, bunu da deyim. Həqiqətən kirayə evlər Almaniyada çox, yəni həddindən artıq yüksəkdir. Buna görə də Ausbildung maaşı yetmir. Ya çox qənaət etməlisən, məcbur qənaət edirsən ki, ay sonuna qədər çatdıra biləsən. Çatdırmaq olurmu bəs? Çox çətinliklər. İstədiklərinizi eləyə bilirsiniz. Yəni belə deyək ki, əslində mən hər dəfə deyirəm ki, Almaniyaya bilmirəm insanlar hansı düşüncə ilə gedirlər, amma çox tanıdığım gənclər rahat həyat tərzi, rahat düşüncədə, yaxşı mentaliteti olan, yəni qısıtlama olmayan bir ölkədə, bir insanlar içərisində yaşayırlar təbii ki də. Çoxları məsələn burada olan yaxşı işlərini atıb Almaniyada aus eləyir, işçi vizasına gedir, oteldə işləyir, əziyyət çəkir, amma həftə sonları tətilində başqa şəhəri, başqa ölkəni gəzə bilirlər. Və siz eləyə bilirsiniz bunları? Mən yox. Mənim sahəmdə mümkün deyil. Çünki 5-6 bazar günləri bizdə işin çox olduğu günlərdir. Çünki almanlar da zaten şənbə və bazar günləri evdə olurlar. Daha çox sifariş olur. Buna görə də mən onlar kimi yaşaya bilmirəm hələ ki həyatı. Ümid edirik ki, Ausbildungu bitirəndən sonra artıq gedib başqa ölkələri, Almaniyanın bir-birindən gözəl şəhərlərini kəşf edə bilərsiniz. Demək olar ki, bizim əksər tələbələrimizin şefləri ilə iş yoldaşlarının çox problemləri olub ki, deyə Ausbildunglərini dəyişiblər. Sizin yeni Ausbildung yerinizdə və məktəbinizdə iş kollektivi ilə olsun, şefinizlə olsun və yaxud da ki, məktəbdəki tələbə yoldaşlarınızla olsun, ünsiyyətiniz necədir? Çox gözəldir. Birinci təbii ki də iş yerimdə məndə də problem yaşamışam, amma ikinci işimdə iş yoldaşlarımızla, yəni münasibət çox yaxşıdır. Təbii ki də dostluq deyil, iş münasibətidir. Yəni işdə hətta zarafat etdiyimiz anlar olur. Çünki mənim işlədiyim almanların çoxu məktəb uşaqlarıdır, belə deyim sizə. Ona görə də əyləncəli keçir onlarla. Əslində çox mükəmməl bir avantajdır sizin üçün iş yoldaşlarınızla münasibətinizin yaxşı olması, məktəbdəki tələbə yoldaşlarınızın ünsiyyətinizin yaxşı olması çox mükəmməl bir avantajdır. Və Aytaç xanımın bizlə paylaşdığı bəzi şəkillər var ki, istərdim hər kəslə birlikdə onlara baxaq. Sinifdə həqiqətən də fərqli ölkələrin, yəni uşaqları var. Uşaq da deməyim, yaşı çox olan insanlar belə var. Təbii ki də hər ölkədən. Bəli. Biz də dünən danışanda da demişdik. Çox fərqli bir hissdir. Təsəvvür edin, Hindistandan, Pakistandan, Koreyadan çox fərqli ölkələrin insanları ilə sən münasibətin olur. Yəni yeni necə deyim, fərqli dostluqlar edinirsən. Mənim belə hətta Almaniyada qazandığım Ukraynalı bir dostum var, qız dostum, rəfiqəm, çox yaxşıdır aram onunla. Sonra Əfqanlı var, nə bilim hər ölkədən var, yəni çox gözəl bir şeydir bu həqiqətən də. Mən bunu Almaniyada bu şeyi mən çox sevdim ki, hər ölkənin nümayəndələri gəlir ora rahatlıqla. Almaniyanın bizim digər Avropa ölkələrindən Almaniyanın fərqi əslində budur ki, biz sizinlə dünən danışanda da vurğulamışdıq ki, bəs əslində Ausbildung başqa ölkələri birləşdirən bir təhsildir. Ki orada sadəcə almanlar olmur, Azərbaycanlılar və sizin saydığınız necə başqa ölkələrin nümayəndələri olur ki, hər kəs belə birləşir. Yəni çox müsbət bir şeydir əslində Ausbildung. Evlə bağlı da mən həqiqətən də çox sevinmişdim. Job Center mənim üçün tapdığı ev. Orada almanlar idi. Yəni ev sahibim alman idi, qadın olaraq çox dəstəkçi və çox kömək eləyirdi. Hətta bir dəfə bizi yayda yeməyə dəvət etmişdi, amma yemək donuz ətindən idi deyə mən də yeyə bilmədim. Salat yedim sadəcə. Bu səfər mən dəvət etdiyində artıq dedi ki, sənin üçün ət almışdım.
Yəni ətlə bişirmişəm. Narahat olma, yeyə bilərsən. Görün həqiqətən ət ediyorsa. Həqiqətən də hə, yəni ət almışdı. Dedi ki, çünki çox pis oldum ki, sən orada yeyə bilmədin. Biz yedik, sən qaldı. Ona görə bu dəfə sənə görə həqiqətən də bu məni çox sevindirmişdi ki, ayrı olaraq yəni belə düşünmüşdü. Yəni bəzən deyirlər ki, almanlar çox soyuq millətlərdir. Yəni qarşımıza çıxanlardan asılı demək olar ki, xeyr, təbii ki də. Neçə dəfə biz podkastda Almaniyada yaşayan gənclər gəlmişdilər. Yəni onlar da deyirdilər ki, o qədər də soyuq millətlər deyil əslində. Yəni sadəcə olaraq birinci siz demiş ki, müşahidə eləyirlər, ondan sonra yaxınçılıq eləyirlər. Çünki alman ailəsi ilə getdiyimdə xanım mənim üçün onların şirniyyatlarından falan bişirirdi. Käsekuchen deyirlər, ondan bişirmişdi. Mənə deyirdi ki, mən Bakını çox bəyənirəm. Hətta deyir mənim iş yoldaşım var, adını falan deyirdi ki, o da Azərbaycandan gəlib, çox gözəl qızdır, çox mehribandır. Yəni tanıdıqca görürlər bizi necə. Mənim ev sahibim də mənə deyirdi ki, yəni bu Ukraynalılardan əvvəl hansısa ildə dedi ki, burada bir aptekdə işləyən Azərbaycanlı oğlan burada yaşayırdı. Hətta deyir mən Azərbaycandan çay gətirmişdi, çox dadlı idi. Yəni bunları bölüşdükcə insan çox sevinir. Yəni fəxr eləyirsən ki, bizim insanlarla ki belə münasibət yaradırlar orada. Çox qəşəng bir təcrübədir həqiqətən sizin üçün ki, bu gözəl təcrübələri yaşamısınız. Ola bilər ki, əvvəl çətinlik olubdu. Hər kəsdə olur. Biz deyirik ki, biz öz vətənimizdən başqa qərib bir ölkəyə gedəndə çox da bir şey gözləməyək. Çünki bizi deməyəcəklər, Yenarə, Aytaç gəl, keç başda otur. Təbii ki, bir müddət biz çətinlik çəkməliyik. Soyuq millət ola bilər. Onların hər cür millətə biz orada rastlaşacağıq. Hər cür çətinliklərimiz olacaq. Amma bu demək deyil ki, biz sondur, geri dönməliyik, xeyr. Olur təbii ki, depressiyaya düşənlərimiz olur çok ki, olur. Geri dönürlər, amma sonra bir müddət keçəndən sonra hər şey qaydasına keçir. Təbii ki, orada həqiqətən dediyim kimi əzmli olmaq lazımdır. Nə də olsa çətinlik olacaq. Mütləq ki, getdiyiniz anda heç bir şey gülü-gülistanlıq olmur, heç bir şey asan deyil, heç bir şey asan əldə olunmur. Bunun üçün özünüzə inam lazımdır, özünüzə güvən lazımdır, əzmli olmağınız lazımdır ki, o çətinliklərdən keçə biləsiniz həqiqətən də. Bir də dəstək də çox ehtiyac duyur insan, çünki valideynindən çox uzaqda olursan və sənə heç kim dəstək olmur. Sən ona görə də özünə dəstək olmaq məcburiyyətində qalırsan, hər şeyi özün etmək məcburiyyətində qalırsan. Ona görə də insanlara sadəcə buradan deyəcəyim budur ki, özünüzə inanın, özünüzə güvənin. Yəni ora getdiyinizdə tez, çox çətin oldu, mən ölkəmə qayıtmalıyam düşüncəsinə qapılmasınlar. Zamanla düzələcək deyil. Təbii ki də, düzdür, mən də elə bir şeylər yaşamışam, mən də istəyirdim qayıtmaq falan filan. Amma özümə dedim ki, hətta onu demək istəyirəm ki, almanlarda belə bir şey yoxdur, gəlmələri sevməsinlər deyə bir şey. Mən yaşamadım, çünki mən o şeyə qapılanda hətta onlar mənə deyirdilər ki, bu qədər əziyyət çəkmisən, ölkəndən durub bura gəlmisən, tərk edib ölkəni bura gəlmisən ki, oxumaq üçün. Niyə yenidən geri qayıdasan? Yəni bu sözləri mənə almanlar deyirdilər. Həqiqətən çox gözəl bir hiss idi ki, sənə dəstək olurlar. Yəni dil biliyin də var artıq, başqa bir dil öyrənmisən, burdasan, bura gəlmək istəyən nə qədər insanlar var. Bu şəkildə mənə dəstək olurdular, motivasiya olurdular. Yəni onlar sayəsində az da olsa bir özümə güvən yarandı, inam yarandı. Dedim ki, mən bunların üstəsindən gələcəm. Bizdə əksər tələbələr deyirlər ki, yəqin özünüzə görmüsünüz, sosial media şəbəkələrində Almaniyaya gəlməyin. Almaniyada belə çətinliklər var və s. Amma yenə demişəm hər dəfə ki, hansı ki hələ də Almaniyada yaşayırlar da. Yəni mən Almaniyanın təbii ki də Almaniyanın mənfi cəhətlərini mən də hər videoda danışıram, hər videoda deyirəm, amma təbii ki də o anlama gəlmir ki, bu ölkəyə hər ölkənin çətinlikləri var. Hər ölkənin çətinliyi var. Məsələn, Azərbaycanda da yaşasam, Azərbaycanın çoxdur mənfi cəhətləri. Yəni bununla əlaqədar deyil. Yəni sadəcə bildirmək istəyirik ki, insanlar başqa ölkəsini tərk etdiyində düşünməsin ki, burada hər şey asandır. Yəni bilsin ki, bu çətinliklərdən mən keçəcəm. Hər şey görüldüyü kimi deyil. Bəzi insanlar var, hətta orada deyirdilər ki, ayda bəs axı videolarda belə demirdilər. Videolarda deyirdilər burada belədir, hər şey elədir. Yəni görünməyən tərəfləri var. İnsanlar sadəcə çox insanlar görünməyən tərəfini demədiyi üçün insanlar yaxşı tərəflərini görür və ağlında artıq Almaniyanı mükəmməl bir ölkə kimi görür. Amma Almaniyada özünə məxsus sərt qaydaları var. Bəli, Almaniya qaydaları ilə tanınan bir ölkədir. Bizim əslində belə deyək ki, tələbələrimizin çəkdiyi çətinlik odur ki, öz ölkəmizdə o qaydaları görməyib, birdən-birə gedib ciddi bir rejimə düşəndə
Təbii ki də deyirlər ki, Almaniya belə, Almaniya elə. Yəni mən hətta 2 il aradan sonra Azərbaycana gəlmişəm. Mama ilə bir yerə gedirik. Piyada keçidindən keçmir, əsəbləşirəm, qışqırıram, deyirəm piyada keçidin niyə keçmirsən? Deyir burada qayda qanun var, sən Almaniyada deyilsən. Öyrəşirsiniz ki, çox alışırsan oran qayda qanuna və burada da istər-istəməz sənə artıq belə şeylər çox qəribə gəlir də. Orada artıq alışmısan o qayda qanunlara. Həqiqətən maraqlı təcrübələriniz var imiş. Çox sağ olun bir daha. Belə deyək ki, sistem gastronomi üzrə Ausbildung eləmək istəyən gənc qızlarımıza və yaxud da ki, bəylərə hansı məsləhət görərsiniz? Dediyim kimi, yəni səbirli olmaq lazımdır o işdə. Həqiqətən çox stressli bir işdir. Yəni əgər çox stressli, psixoloji problemi olan insanlar üçün deyil o iş. Çox çətin və çox ağır iş sistemi var. Yəni həqiqətən də dözümlüsünüzsə, özünüzə inanırsınızsa, təbii ki də bu sahədə gözəl. Elə də pis sahə deyil. Yəni küçümsəmirəm. Çünki mənim almanla işləyirəm və o alman xanım orada Ausbildungu bitirib və menecment səviyyəsində işləyir. Maaşı da yüksəkdir. Yəni sahə olaraq pis sahə deyil, amma yorucu tərəfləri də çoxdur. Yorucu tərəfləri də var. Biz son olaraq bundan qeyd eləyək ki, Ausbildungla işçi vizasını bəzən düşünürlər ki, niyə Ausbildung eləyirsiniz? Belə bir şey var ki, əgər siz Ausbildung bitirmisinizsə, yeni bir Ausbildung yetişdirə bilərsiniz. Yəni müraciət eləyə, məsələn, Aytaç xanım bitirəndən sonra öz sahəsi üzrə ona müraciət edən yeni Ausbildunglar yetişdirə bilər. Amma işçi vizasını edənlər də bu cür edə bilmirlər. Çünki onların artıq elə bir təcrübəsi olmadığı üçün o öhdəliklərdə sahib ola bilmirlər. Əslində bu Ausbildungun bir növ müsbət cəhətlərindən biridir deyə bilərik ki. Hətta mənə orada yəni iş yoldaşlarım var, Əfqanlılar, Pakistanlılar. Onlar da bizə deyir ki, yəni kaş mən də Ausbildung edərdim burada deyənlər olur. Çünki onlar işçi vizası ilə gəlirlər və maaşları çox az olur, amma Ausbildung bitirənlərin maaşı yüksək olur orada. Buna görə çox bunu deyənlər də olur. Yəni 3 il dözüb, sonda isə səfasını çəkmək olar. 3 il yəni çox az maaş alırsan, sənə yetmir o maaş, amma bilirsən ki, sonda sən onlardan da daha yaxşı qazanacaqsan. Bəli. Həm alman dilini öyrənməkdə daha çox təsir eləyir Ausbildung eləyəndə. Çünki məktəbdə istər-istəməz gözümüz görür, qulağımız eşidir və bizi dili öyrənməyə məcbur buraxır. Ona görə Ausbildungun əslində müsbət cəhətləri daha da çoxdur. Paylaşsaq, bildirsək, məncə istəyən hər kəs bu yoldan qaçmaz. Həmişə demişəm, yüz eşitməkdənsə bir görmək yaxşıdır. Almaniyanı pisləyəcəklər də, tərifləyəcəklər də, amma siz özünüz gedib yaşayıb bu təcrübəni özünüz müşahidə eləyəndə mənə elə gəlir ki, artıq hər şey sizin üçün daha aydın olacaq. Çox sağ olun Aytaç xanım, bir daha Almaniyadan Azərbaycana səfər eləyəndə bizim podkast kanalında da qonaq oldunuz. Son olaraq öz təcrübələrinizdən bizim gənc qızlarımıza əsasən hansı məsləhətlər vermək istəyirdiniz? Gənc qızlarımıza məsləhətim, yəni əgər bu yola addım atırlarsa, ilk birinci təbii ki də dildir, dili öyrənsinlər yüksək səviyyədə, daha sonra da özlərinə inam və güvən olsun. Məncə qadınların bacarmayacağı bir şey yoxdur. Cavan oğlanlarımıza da sadəcə bunları deyə bilərəm ki, dil səviyyədə mütləq 100%. Yəni əsas orada yaşam üçün dilin mükəmməl olması daha gözəl olar gələcəyi üçün də. Aytaç xanım da öz təcrübələrini bizlə bölüşdü. Yəni hər kəs artıq dəfələrlə biz vurğulayırıq ki, dil səviyyəniz yaxşı olmalıdır. Almaniyada yaşamaq istəyirsiniz, təhsil almaq istəyirsiniz, işləmək istəyirsiniz, fərqi yoxdur. Dil səviyyənizi təkmilləşdirib ondan sonra gedin. Sizə deyəcəklər, çox deyəcəklər ki, mən Almaniyaya 0 dil səviyyəsindən gəlmişəm. Heç Guten Morgen'dan başqa heç nə bilmirdim. Çünki mən qruplarda falan çox müşahidə edirəm ki, o tip insanlar çoxdur. Hansılar ki, heç bir şey eləyə bilmirlər. Ya hardasa qara işləyirlər, ya hardasa necəsə işləyirlər, dolanmağa çalışırlar. Amma almancanız yaxşı olsa, siz almanlarla daimi kontaktda olub daha yaxşı işlərdə işləyib, daha yaxşı maaş ala bilərsiniz. Təbii ki də, mən də düzdür, çox yaxşı, mükəmməl dil səviyyəm olmasa belə, məsələn, işdə mən orada Schichtleitung olaraq işləyirəm, yəni səhər simini tək oluram mən orada və 2 sürücü ilə oluram. Orada da sürücünün biri qətiyyən alman dili bilmir və mən ona işin heç bir şeyini izah eləyə bilmirəm. Yəni o özü də belə çox çətinlik çəkir ki, izah eləyə bilmir. Özü də o şeyi yaşayır.
Buna görə də dili bilmə mütləqdir. Çünki nə olursa olsun iş mühitində, çöldə, həkimdə, hər yerdə sənə dil lazımdır. Burada da belə, burada başqa bir ölkənin nümayəndəsi gəlsə, məcburdur ki, bizim dili öyrənsin. Bəli, məcburdur ki, ya biz onun dilini öyrənməliyik. Biz öyrənə bilmərik, o bizim dilimizi öyrənəcək məcbur. Kimsə gələndə tərcüməçi ilə falan olur əksərən, amma belə bizim ölkəyə... Ya burada tanıdığım Pakistanlı bir gənc var, hal-hazırda şirkətdə işləyir. Burada universitet bitirib və Azərbaycan dilini çox mükəmməl şəkildə öyrənib. Yəni elə gənclər olur. Yəni dediyim kimi hər ölkənin öz dilini öyrənmək lazımdır. Bir daha çox sağ olun. Sağ olun. Sizə inşallah gələcək həyatınızda Almaniyada və s. hansı sahə üzrə istəsəz uğurlar arzu edirik. Ümid edirəm ki, sizə də boş vaxtlar verərlər ki, Almaniyanın müxtəlif şəhərlərini gəzəsiz və yaxud da ki, digər Avropa ölkələrində olasınız. Gələcəkdə sizə bol-bol uğurlar arzu edirik. İnşallah ki, ən yüksəklərdə olmanızı arzu edirik. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm məni dəvət etdiyiniz üçün və sizə bol-bol izləyicilər Təşəkkürlər. arzu edirəm. Sağ olun, salamat qalın.